إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد أزبة أرلي مسلمان بزاو كارداشتارم أزد دنلايتلار Peyğəmbərlərə iman haqqı barəsində olan dərslərimiz davam edir. Və bu günlər inşallah toxunmaq istədiyimiz məsələ Peyğəmbər sallallahu əleyhi və səlləmin dəlilləri və həmçində onun nişanələri və həmçinin də onun möcüzələri barəsində olacaq. Və ümumiyyətlə, birinci danışmaq istədiyimiz məsələ Peyğəmbər sallallahu əleyhi və səlləm haqqında ondan qabaqki Peyğəmbərlərin onun barəsində verdiyi müjdələr haqqında olacaq və hansı ki, Quran-ı Kərimdə və həmçinin də digər səmavi kitablarda Peyğəmbər sallallahu əleyhi və səlləm gəlişi barəsində xəbər verilmişdir. Quran-ı Kərimdə İbrahim əleyhissəlam buyurur ki, Bəqara surəsi 129-cu ayədə Rabbana və bəəth fihim rasulən minhum yətlu əleyhim əyətik وَيُعَلِّمُهُمُ الْكِتَابَ وَالْحِكْمَةَ وَيُزَكِّيهِمْ Ey Rəbbimiz, onlara öz içlərindən elə bir peyğəmbər göndər ki, onlara sənin ayələrini oxusun, onlara kitab və hikməti öyrətsin və onları günahlardan təmizləsin. اِنَّكَ أَنْتَ الْعَزِيزُ الْحَكِيمُ Həqiqətən sən qüdrətlisən, hikmət sahibisən. Qüdrətli və hikmət sahibisən. Və məlumdur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm İsmail əleyhissəlamın nəslindən gəlmişdir. Və burada İbrahim peyğəmbər Allaha dua edərək buyurur ki, öz içlərindən onlara elə bir peyğəmbər göndər ki, sənin ayələrini onlara oxusun və onlara kitabı və hikməti öyrətsin və həmçində onları günahlardan təmizləsin. Və həmçində Musa peyğəmbər də peyğəmbərimiz barəsində insanlara müjdəli xəbər vermişdir. Necə ki, Allah Subhanahu wa Taala Quran-ı Kərimdə Ərəf surəsi 157-ci ayədə buyurur ki: "Əllezîne yettebi'ûnar rasûlen nebiyyel ummî allazî yecidûnehu mektûben 'indehum fi't-tevrât ve'l-incîl ya'muruhum bil-ma'rûf ve yenhâhum 'anil-munkar ve yuhillu lehum at-tayyibât ve yuharrimu 'aleyhim al-khabâith" ويضع عنهم إصرهم والأغلال التي كانت عليهم. Allah Subhanahu wa Taala buyurur, o kəslər ki, əllərindəki Tövratda və İncildə yazılmış gördükləri rəsula, yəni ümmi rəsula peyğəmbərə tabe olurlar. O peyğəmbər həmin elçi onlara yaxşı işlər görməyi buyurar, pis işləri qadağan edər, təmiz nemətləri halal, murdar şeyləri isə haram və onların ağır yükünü yüngülləşdirər və üstlərindəki zəncirləri açar. Yəni, üstlərindəki ağır zəncirləri açar, yəni onların İslamdan əvvəlki ümmətlərdə onların üzərinə bəzi hökmlər var idi, hansı ki, İslamın gəlişi ilə o hökmlər asanlaşdırıldı. Və bilirsiniz ki, Peyğəmbər sallallahu əleyhi və səlləm dini asanlıq dinidir. Necə ki, Allah Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, asanlaşdırın, çətinləşdirməyin. Və burada da Peyğəmbər sallallahu əleyhi və səlləm haqqında xəbər verilən hissə isə yazma, oxuma bilməyən bir peyğəmbər. Yəni, Allah Subhanə və Teala ona vəhilər nazil edir və o vəhilərin əsasında isə işləri yerinə yetirirdi və ümmətinə nə yaxşılıq var idisə onları çatdırırdı. Nə pis əməllər var idi, sonra ümmətini ondan çəkindirirdi. Və Uca Allah Subhanə və Teala onun barəsində buyurur ki, فَالَّذِينَ آمَنُوا بِهِ وَعَزَّرُوهُ وَنَصَرُوهُ وَاتَّبَعُ النُّورَ الَّذِي اُنْزِلَ مَعَهُ اُولَٰئِكَهُمُ الْمُفْلِحُونَ Ona iman gətirən və yardım göstərən və onunla gələn nura tabi olan, Qurana tabi olanlar məhz onlar nicat tapanlardır. Və İsa əleyhissəlam da Peyğəmbərimiz haqqında müjdə vermişdir və Peyğəmbərimizin adı ilə bu müjdəni çatdırmışdır. İsa əleyhissəlam buyurur ki, وَإِذْ قَالَ عِيسَى بْنُ مَرْيَمَ يَا بَنِي إِسْرَائِلِ اِنِّي رَسُولُ اللّٰهِ اِلَيْكُمْ
musaddiqan limə beynə yədəyə minəttəvrə və mübəşşirən bir rəsulin yəti min bəd ismuhu Əhməd. Məryəm oğlu İsa dedi ki, ey İsrail oğulları, mən sizə Allahın elçisiyəm, məndən əvvəlki Tövratı təsdiqləyən və məndən sonra gələcək Əhməd adlı ilə elçi ilə sizi müjdələyən bir peyğəmbərəm. Lakin Allah subhanə və teala var ki, fələn məncəəhum bil bəyinəti qalu hədə sihrə mubin. Amma onlara açıq aşkar nişanələr gələndə onlar dedilər ki, bu açıq aydın bir sehirdir. Və Əhməd ayədə keçən bu isim Peyğəmbər sallallahu adlarındandır. Necə ki, Buxarıda və başqa hədis kitablarında Peyğəmbər sallallahu aleyhi ve sellem adları barəsində keçmişdir. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, mənim bir neçə adım var, adlarım var. Mən Muhammedəm, Əhmədəm, mən Əl-Məhiyəm. Yəni Allah mənim vasitəmlə küfrü yox edib və həmçinin də mən Əl-Həşirəm. Həşir, yəni o gün böyük şəfaiyyət üçün insanlar hamısı Peyğəmbər sallallahu aleyhi ve sellem yanına gələcəklər sonda. Və mən Əl-Əqibəm. Yəni məndən sonra heç bir peyğəmbər yoxdur və məndən sonra özü ilə yeni şəriət gətirəcək bir peyğəmbər yoxdur. Və bu peyğəmbər sallallahu əleyhi və səlləm haqqında Qurani-Kərimdə nazil olan ayətlər idi. Lakin həmçində səmavi kitablarda da onun peyğəmbərliyinə işarə edən və həmçində müjdələyən ifadələr keçmişdir. Və orada peyğəmbər sallallahu əleyhi və səlləm adı və vəsfi keçmişdir. Və bu barədə məsələn Tövratda xəbər verilmişdir. Haqqay kitabında və orada peyğəmbərimizin risalətinə və sifətinə açıq işarələr vardır. Və orada keçir ki, deməli Haqqay 2:6-da keçir ki, bütün millətlərin sevimlisi müjdəsə gələcək. Və burada yəni bu bütün millətlərin sevimlisi müjdəsi deməli burada işarə olunan peyğəmbər sallallahu əleyhi və səlləmdir. Muhammed peyğəmbər sallallahu əleyhi və səlləmdir. Həmçinin Tövratın təsniyəsində də keçir ki, onların qardaşlarının arasından bir peyğəmbər gələcək. Yəni qardaşları, yəni İsmail övladlarından, İshaqın yəni qardaşından bir peyğəmbər gələcək və burada da Muhammed sallallahu əleyhi və səlləmə bu işarədir. Və həmçində İncildə də peyğəmbər sallallahu əleyhi və səlləmin vəsfi və həmçində onun adı barəsində xəbər verilmişdir. Yəni məsələn İncilin İshah fəslində peyğəmbər sallallahu əleyhi və səlləm haqqında məlumat verilmişdir. Və həmçində o kitablarda, Qurandan öncəki səmavi kitablarda onun çıxacağı yer barəsində də məlumatlar verilib. Məsələn, Tövratda keçir ki, deməli, Faran dağlarından bir nur şölələndi və Faran dağları da həm əhli kitab, həmçində müsəlmanlar ittifaq ediblər ki, Məkkədə olan dağlardandır. Və burada şölələnən nur barəsində isə qeyd olunur ki, bu Peyğəmbər sallallahu əleyhi və səlləm risalətinə işarədir. Yəni o deməli onun çıxacağı yer Məkkədə idi. Və həmçinin də əhli kitabın yəhudi və xristianların, onların rahibləri, keşişləri və alimləri Peyğəmbər sallallahu əleyhi və səlləm haqqında məlumatlı idilər. Və onun nə zaman çıxacağını və həmçində haradan çıxacağını bilirdilər. Və həmçində onlar Peyğəmbər sallallahu əleyhi və səlləm sifətini, vəsfini bilirdilər. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin vəsfini bilmələri barədə Uca Allah subhanə və teala məşhur ayət-i kərimə Bəqərə 146-da buyurur ki, Əlləzina ətəynəhumul kitabə ya'rifunəhu kəmə ya'rifunə əbnəəhum. Kitab verdiyimiz şəxslər öz oğullarını tanıdıqları kimi onu tanıyırlar. Muhammed sallallahu aleyhi ve sellem ve inne fariqa minhum la yaktumuna al-haqqa ve hum ya'lamun. Ve lakin onlardan bir qismi haqqı bilərəkdən gizlədirlər. Ve həmçinin də dedi ki, əhli kitabın keşişləri və onların alimləri
Peyğəmbər sallallahu əleyhi və səlləmin sifəti barəsində xəbərdar idilər. Məsələn, bunlardan deyə bilərik, Səlmən Fərs radiyallahu anhu onların alimlərindən Peyğəmbər sallallahu əleyhi və səlləmin əlamətlərini öyrənmişdi. Və ona deyilmişdi ki, o İbrahim Peyğəmbərin dini ilə gələcək və həmçinin Ərəb torpağında ortaya çıxacaq. Onun hicrət etdiyi yer xurma ağacları ilə örtülmüş və iki daşlıq ərazinin arasında olacaq. O hədiyyəni yiyər, lakin sədəqəni isə yeməz. Çiyinləri arasında peyğəmbərlik möhürü olacaq. Və bu Səlmən Əl-Fərsi İslamdan qabaq ona verilmiş peyğəmbərimiz haqqında xəbərlərdən idi. Hansı ki, onun çıxacağı yer barəsində ona xəbər verildi ki, o Ərəb torpaqlarında ortaya çıxacaq. Hansı ki, bunu deməli, kitab əhli bilirdi və bundan xəbərdar idilər. Və həmçində onun nə zaman çıxacağını da bilirdilər. Mədinədə olan, deməli, həmin o Mədinə əhli də yəhudilər bilirdilər Peyğəmbər sallallahu əleyhi və səlləm nə vaxt gələcəyini, artıq bilirdilər ki, onun gələn vaxtı yaxınlaşıb. Növbəti məsələ isə Peyğəmbərimizə peyğəmbərlikdən əvvəl verilən möcüzələr. Onlardan, məsələn, birində qeyd edə bilərik, Məkkədə Peyğəmbər sallallahu əleyhi və səlləmə bir daşın salam verməsi. Allah Rəsulu sallallahu əleyhi və səlləm buyurur ki, peyğəmbərlik verilməmişdən qabaq Məkkədə bir daş mənə salam verirdi. Mən o daşı indi də tanıyıram. Və həmçində digər möcüzələrdən sinəsinin yarılması. Uşaq vaxtı ikən onun sinəsi yarılır və hansı ki, bu hadisə onun süd anası Həlimənin evində baş vermişdi. Lakin peyğəmbərlik veriləndən sonra da bəzi möcüzələr baş verdi və bu möcüzələr də iki hissəyə bölüblər və qeyd ediblər ki, elə möcüzələr var ki, o möcüzələr ki, onlarla artıq meydan oxunmuşdur və elə möcüzələr var ki, yəni artıq o möcüzələr sırf Peyğəmbər sallallahu əleyhi və səlləm aid idi. Yəni, məsələn, ondan əvvəl də meydan oxunan möcüzələrdə, məsələn, Quran-ı Kərim möcüzəsidir, ən mühüm, ən böyük möcüzələrdən biridir və hansı ki, onunla meydan oxunur və kafirlərə buyurulur ki, əgər bacarırsınızsa, onun bənzərini, mislini gətirin, görək. Qul in ijtama'atil insu vel cinnu alə ən yətu bimithli həzəl Qur'an lə yətunə bimithlihi وَلَوْ كَانَا بَعْضُهُمْ لِبَعْضٍ ظَهِيرًا Cəllə Subxanı və Teala buyurur, de ki, əgər insanlar və cinlər bu Quranın bənzərini gətirmək üçün bir araya yığılışsalar, onun bənzərini gətirə bilməzlər, hətta bir-birinə bu işdə yardımcısı, köməkçi olsalar da belə. Və o Cəllə Subxanı və Teala beləcə onlara meydan oxuyur ki, onlar bunu bacara bilməzlər, hətta on sonra belə gətirə bilməzlər, hansı ki, onlar iddia edirdilər ki, deyirdilər ki, bu Quran Muhammed tərəfindən yazılıb, onun tərəfindən uydurulub, onu özü ilə gətirib, hansı ki, onu Muhammed özü uydurub. O da Allah Subhanahu wa Taala belələrinə cavab verir, buyurur ki, əm yəqulun iftara, yoxsa deyirlər ki, onu o uydurdu, Quranı Muhammed uydurdu. Qul fətu bi əşri suvarin mislihi muftarayatin və du'u mən istatatu min dunillah in kuntum sadiqin. Deyir, əgər doğru deyirsinizsə, Allahdan başqa çağırdıqlarınızı köməyə çağırın və onun kimi 10 uydurma sonra gətirin. Və həmçində Peyğəmbər sallallahu əleyhi və səlləmə möcüzələrdən ayın yarılması, necə ki, Allah subhanahu və təala buyurur ki, iqtarabatis saatu və şaqqal qamar, saat yaxınlaşdı və ay ikiyə bölündü, ay bölündü və bu hadisə də müsəlmanların icması ilə baş verib. İbn Kəsir və digər Böyük İslam alimləri buyurur ki, müsəlmanlar icma ediblər ki, bu hadisə baş verib. Ona görə hər bir müsəlman, hər bir iman əhli bu hadisənin baş verdiyini qəbul edir və bunda heç bir şək və şübhəyə düşmür. Və həqiqi müsəlman, həqiqi mümin də belə olmalıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm möcüzələrini qəbul etməlidir və yəqin olaraq bunlara inanmalıdır. Və həmçində Peyğəmbər sallallahu əleyhi və səlləm möcüzələrindən hansı ki, özünün peyğəmbərlik iddiasında doğru olduğunu göstərən, lakin öncədən meydan oxuma ilə bağlı olmayan möcüzələr var idi və bunlardan, məsələn, qeyd edə bilərik, xurma ağacının budağının
Peyğəmbər sallallahu əleyhi və səlləmə şahidçi olması İbn Abbasdan gələn hədisdə radiyallahu anhümə Bədəvi Peyğəmbər sallallahu əleyhi və səlləm yanına gəlir və deyir ki, necə bilim ki, sən nəbisən, peyğəmbərsən? Allah Rasulü sallallahu əleyhi və səlləm buyurur ki, əgər deyir mən bu xurma ağacının budağını çağırsam, o şahidlik edər ki, mən Allahın rəsuluyam, Allahın elçisiyəm. Və həmçinin ona verilmiş möcüzələrdən qidanın çoxalması məşhur hadisədir, bunu bilirik. Cəbir radiyallahu anhu deməli, hansı ki, bir gün xəndək döyüşündən əvvəl onlar Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələri ilə birlikdə xəndək qazırlar və onların qabağına olduqca sərt bir qaya çıxır. Sahabələr onu bölə bilmirlər və həmçinin də onlar o günləri çox ac idilər. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm qarnına daş bağlamışdı və Allah Rasulü sallallahu əleyhi və səlləm hətta ac olduğu halda bir zərbə ilə o qayanı dağıdır və onu qum təpəsinə çevirir. Və Cəbir radiyallahu anh buyurur ki, məndir Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mənə evə getməmə izin verərsənmi? Və o evinə gedir və yoldaşına deyir ki, yəni mən deyir Peyğəmbər sallallahu əleyhi və səlləm belə bir halda gördüm, yəni o qarnına daş bağlayıb və zövcəsindən soruşur ki, həyat yoldaşından soruşur, evdə nə var? Və o buyurur ki, qadına deyir ki, evdə bir qədər arpa və bir də heyvan var, keçi var. Və Cəbir radiyallahu anh buyurur ki, mən deyir keçini kəsdim və həyat yoldaşımla arpanı üyütdü və əti qazana qoyduq. Və sonra deyir, mən Peyğəmbər sallallahu əleyhi və səlləm yanına getdim və Allah Rasulü sallallahu əleyhi və səlləm buyurdum ki, evdə azaca yeməyimiz var. Ey Allahın Rasulü, sən və bir-iki nəfər bizə gedək, yemək yeyək. Peyğəmbər sallallahu əleyhi və səlləm məndən yeməyin nə qədər olduğunu soruşdu. Mən də ona bu barədə xəbər verdim və Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, yəni həyat yoldaşına dedi ki, mən gələnə dək nə qazanın qabağını açsın, qapağını açsın, nə də çörəyi təndirdən çıxartsın. Və bundan sonra Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələrin yanına gəlir və deyir ki, qalxın, ey mühacirlər, ənsarlar, Cəbirin evinə gedirik və onlar Peyğəmbər sallallahu əleyhi və səlləm birlikdə Cəbirin evinə tərəf üz tuturlar və Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələrinə buyurur ki, içəri keçin. Yəni, amma növbə ilə içəri keçmələrini onlara buyurur. Və Peyğəmbər sallallahu əleyhi və səlləm çörəkdən qırıb, ətdən götürür və həm onun arasına qoyur, qazanın ağzını örtürdü. Və beləcə Peyğəmbər sallallahu əleyhi və səlləm orada olan sahabələrin hamısına o yeməkdən verir, çörəyin arasına ət qoyub onlara verirdi. Və sahabələr hamısı yiyib doyurlar. Və Peyğəmbər sallallahu əleyhi və səlləm qalan yemək barəsində Cəbir və onun ailəsinə buyurur ki, götür, bunu özün də ye və həmçində ehtiyacı olanlara da ver. Yəni, bu Peyğəmbər sallallahu əleyhi və səlləm möcüzəsindən idi ki, o az bir yemək orada olan sahabələrin hamısına yetir və bu Allah Rasulü sallallahu əleyhi və səlləm möcüzələrindən idi və bu ona verilmişdi və həmçində hansı ki, yəni orada kəsilən balaca bir heyvan idi, balaca bir quzu idi və bişirilmiş çörək idi və Peyğəmbərimiz Məhəmməd sallallahu əleyhi və səlləmə verilmiş digər möcüzələrdən isə ağacın Peyğəmbər sallallahu əleyhi və səlləm üçün əyilməsi və Allah Rasulü sallallahu əleyhi və səlləm bir dəfə bir geniş vadidə dayanır və ehtiyacını görmək üçün bir ağacın yanına gedir və onun budağını tutub deyir ki, Allahın izni ilə mənimlə gəl. Ağac dəvənin əyildiyi kimi Allah Rasulü sallallahu əleyhi və səlləm üçün əyilir. O, bu hədis də Müslimdə keçir və həmçinin də Cəbir radiyallahu anhın hədisi isə məşhur hədis Buxarı Müslimdə qeyd olunmuşdur və həmçinin də xurma ağacının budağının şahidlik etməsi isə Tirmizidə keçir və həmçinin də deməli, dəvənin Peyğəmbər sallallahu əleyhi və səlləmə şikayət eləməsi və hədisdə keçir ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm bir yerdən keçərkən bir dəfə ona yaxınlaşır və səsini çıxardır və Peyğəmbər sallallahu əleyhi və səlləm onun yanına yaxınlaşır
və deyir ki, bu dəvənin sahibi kimdir? Bir nəfər gəlib deyir ki, mənəm. Və bu dəvə mənə aiddir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bu dəvə sənin çox iş gördürdüyünü və az yemək verdiyini mənə şikayət elədi. Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, ona yaxşılıq elə. Və bu hədisi də Şeyx Alban rahimehullah səhihləşdirmişdir. Və həmçinin də Peyğəmbər sallallahu əleyhi və səlləm verilən möcüzələrdən yəni Allahın izni ilə xəstələrin şəfa tapması və Allah Rəsulü sallallahu əleyhi və səlləm Xeybər günü deyir ki, sabah bu bayrağı elə bir adama verəcəyəm ki, Allah onun əli ilə fəth nəsib eləyəcək və o Allah və Rəsulunu sevir, Allah və Rəsul da onu sevir. Sahabələr həmin gecə bu adamın kim olacağını öyrənmək üçün bir-birlərinə baxırlar və müzakirə edirdilər. Səhər açılanda Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, əli haradadır? Onlar deyirlər ki, Allahın Rəsulu onun gözləri ağrıyır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, onu çağırın. Əli gətirilir və Peyğəmbər sallallahu əleyhi və səlləm onun gözlərinə tüpürür. Onlar üçün dua edir və sonrası əlinin gözləri sağalır, sanki bundan qabaq heç xəstələnməmişdi. Bu hədis də məşhur hədisdir, Buxarı Müslimdə keçən hədislərdəndir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm qeybi xəbərlər barəsində xəbər verməsi, bu da olduqca çoxdur, olduqca çoxdur. Və məsələn, onlardan qeyd eləyə bilərik, Allah Rəsulü sallallahu əleyhi və səlləmin Muhtə döyüşü barəsində xəbər verməsi, buyurur ki, üç müsəlman komandan şəhid olacaq və onları yerinə Xalid ibn-i Valid bayrağı götürəcək və hadisə belə də baş verir. Və təbii ki, çox da hadisələr, bu qeyd elədiyim hadisə Buxarıda keçir və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm, yəni, gələcəkdə baş verən hadisələr barəsində çoxlu xəbərlər verib, qeybi xəbərlər verib və onlardan, məsələn, qeyd edə bilərik, fitnələr barəsində xəbər verməsi, qiyamətin əlamətləri barəsində xəbər verməsi, bunlar hamısı qeybi xəbərlərdir. Allah Subhanahu wa Taala onu öyrətmişdi və o bu xəbərləri ümmətinə çatdırmışdır. Və sonuncu məsələ isə kəramətlər haqqındadır. Kəramətlər, yəni qeyri-adi işlərdir, hansı ki, bunun peyğəmbəli iddiası ilə və yaxud da peyğəmbər olacağı, yəni filan kəsən peyğəmbər olacağı iddiası ilə heç bir əlaqəsi yoxdur. Və kəramətlər, yəni açıq, aydın, salih insanların əli ilə baş verir, hansı ki, o insan yəni salih insandır, Allah və Rəsuluna tabi olan bir insandır və onun etiqadı sağlam etiqad olur və əməlləri də salih olur və kəramət belə insanın əli ilə baş verə bilər. Və həmçində deyə bilərik ki, kəramət Allah Subhanə və Talın dostlarına verdiyi bir hədiyədir, ona olan bir hörmətidir və hansı ki, onların əli ilə bəzi hadisələr baş verir, qeyri hadisələr baş verir. Və kəramət baş vermə səbəbi iman, təqva, Peyğəmbər sallallahu əleyhi və səlləmə tabiəsiliyə görə olur. Və lakin şeytanı hallar isə onun səbəbi Allah və Rəsulunun qadağan etdiyi şeylər üzərində olur. Kəramətlər və qeyri-adi hadisələrin baş verməsində də insanlar bir neçə qismə bölünürlər və bunlar da üç qisimdirlər. Hansı ki, birinci qisim onun mövcudluğunu inkar eləyir və deyirlər ki, kəramətlər ancaq nəbilərdə baş verə bilər və ikinci qisim isə buyurur ki, hər bir qeyri-adi hərəkəti eləyən insan, adətə əks olan, adətdə olmayan bir şey eləyən insan, bu insan dərhal Allahın vəlisi sayılır, Allahın dostu sayılır. Və üçüncü qisim isə qeyd edib ki, kəramətlər Allahın müttəqi dostlarından baş verir və şeytana hallar isə bidətçilərdən və həmçinin də asilərdən baş verir və onlardan hasil olur və onların əli ilə yerinə yetir. Kəramətin verilməsinin hikmət nədir? Hikmətlərdən qeyd etmək olar ki, bu kəramətin insana verilməsi onun salih və həmçinin də güclü iman sahibi olmasına görə verilə bilər.
Bəzən də ola bilər ki, Allah dininə kömək etmək üçün və həmçində dinini uca etmək üçün bu kəramətləri göstərir və bəzən də ola bilər ki, haqqın yardımı üçün və haqqa dəstək üçün, batilin yox olması üçün bu kəramətlər baş verə bilər. Və bu kəramətlərdən sahabələrə verilən kəramətlər var. Onlardan məsələn qeyd etmək olar, Buxarıda keçən Usayd İbn Hüdeyr və həmçində Abbad İbn Bişr radiyallahu anhumən hadisəsidir. Hansı ki, onlar Peyğəmbər sallallahu aleyhi ve sellem yanından çıxanda onların əsaları zülmət gecədə parıldayır və onlar üçün işıq saçır. Və həmçində Ümmü Əymən hadisəsini qeyd etmək olar ki, Ümmü Əymən mühacir olaraq çıxır və onunla heç bir yemək, içmək olmur, hətta susuzluqdan az qalır ki, ölsün. Artıq iftar vaxtı yaxınlaşdığı vaxt oruc olur və o səmadan bir səs eşidir və başını qaldırır. Başını qaldırdığı zaman başının üzərində bir dolu görür, hansı ki orada su olur və ondan içir, hətta o susuzluq ondan keçib gedir və deyir ki, ömrümün axırına qədər susamadım. Və bu Ümmü Əymən hadisəsi idi və həmçinin də deməli, Səfinənin hadisəsi Peyğəmbər Salazın xidmətçisinin və müsəlmanlar bir gün Rum torpaqlarında yolu səhv getdikləri zaman həmən bu Səfinəyə aslan onun üzərinə gəlir və o aslana deyir ki, ey Həris, ey Əbəl Həris, ya bu da Əsədə aslana verilən künyələrdən idi. Ona deyir ki, mən deyir Peyğəmbər sallallahu aleyhi ve sellemin xidmətçisiyəm və həmən aslan başını yellədir və onunla birlikdə gedir və onu özü ilə aparır. Və bu da Səfinənin başına gələn hadisə idi və həmçinin də başqa hadisələrdən Buxarıda keçən yəni sahabələrin kəramətlərindən Xubeyb İbn Ədnin kəramətidir ki, o müşriklərin əlində Məkkədə əsir olduğu vaxt Uca Allah Subhanahu wa Taala ona kömək olur. Yəni Məkkədə üzüm tapılmadığı halda Uca Allah Subhanahu wa Taala ona üzüm göndərir. Və bu sahabələrə verilmiş bəzi kəramətlərdən idi. Uca Allah Subhanahu wa Taala onların imanına görə, elminə görə, sünnə sahibi olduqlarına görə, fəzilət sahibi olduqlarına görə Uca Allah Subhanahu wa Taala bu kəramətləri onlara göndərmişdir. Qeyri-adi hallar, şeytanı hallar yəni günah ilə tanınmış insanların əlindən çıxa bilər. Asili ilə tanınmış insanlar əlindən çıxa bilər. Hansı ki, onlar bəzən iddia edirlər ki, göz suyun üzərinə gezir, bəzən iddia edir ki, onlar havada uçurlar və s. Və onların əslinə baxanda görürsən ki, bunlar Allaha ən asi, ən üstənkar insanlardırlar. Hətta bəziləri peyğəmbərliyi də iddia edə bilərlər. Məsələn, Hərfi Dəməşqə kimi Əbdülmələk ibn Mərvanın zamanında o kəramət olaraq iddia edirdi ki, həmçinin mənə silah vurulur, mən heç bir şey hiss eləmirəm və müsəlmanlar bir gün onu öldürmək üçün tuturlar və onu qılınc ilə vuranda qılınc ona təsir eləmir. Əbdülmələk onlara deyir ki, siz deyir bismillah deməmsiniz. Və beləcə onlar bismillah deyəndən sonra həmin insanı öldürürlər. Və bu da kəramət ilə şeytanı hallar arasında olan fərqlərdir. Və Uca Allah Subhanahu wa Taala bizi eşidib yaxşısına tabi onlarda eləsin. Uca Allah Subhanahu wa Taala bizi bu haqq din üzərində, Quran və sünnə üzərində sabit eləsin. Allah Subhanahu wa Taala bizi bidət və onun əhlindən qorusun. Allah bizi bidətə düşməkdən qorusun. Uca Allah bizi sünnə üzərində, sələf-i salihin yolu üzərində sabit eləsin. Subhanakallahumma hamdika ashhadu an la ilaha illa anta astaghfiruka wa atubu ilayk.